baxın, bu yerin onun hamısı pulla vəsaitlə əmələ gəlib. Baxın. Bu qardaş da 2002-ci ildə, 2002-ci ildə olanını satıb gəlib vəsaitini buraya qovdum. Fundamentini qaldırmışıq, bir yerdə halallıq eləyəllə. Bugünkü günə ki, mən bununla barışa bilmirəm. Üstümə gəlir ki, mənim malım, pulum getdi, mənim pulumu. Kirib çatırım, nə demək istəyirəm? Bax, Əsəbəli Qasımov, qardaşı oğlu Şahin Qasımov. Mənim başıma hədəli-hədəli axırı getdi. Mülkümüzü sürdü, evimizə apardığımız çörək yediyimiz çörəyimizi əlimizdən aldı. Mən bu yaşdan o yana hara gedə bilərəm? Baxın. Mən belə qışqırmağı da özüm şey bilmirəm. Allah prezidentimiz canını sağ eləsin. Prezidentimiz bilmir. Bir dənə mən üzümü tuturam prezidentə. Kömək eləsin bizə. Vəkil olmaq. Tövbəni kəsir. Mənim mülkümü çölüm əlimdən alıb bana panorama edir. Hər yerdə hamının balası. Qarabağlar tikirlər. Saniyə tikirlər. Çətkiyə da bura vur. Yaxşı mənimkin əlim. Mən 10 niyə çölməyim? Çölmə olsaydı da. Abi başını dur. Yoxu ben, buna başlandım ben de seni kimi turfan burnunda can duyurdum. Yok da keçersen ha. Biz kaldık girdik Şaban'la içeri. Çıktın dedi ki Əsəbəlinin 7 gün yasını verenden sonra sizle görüşecek. Hanı bizle görüşmek. Hanı. Hanı görüşmek kardeş. Özü bu ölkənin yaşı var ya qardaş. Ölkənin prezidenti var ya. Təzə. Ölkənin prezidenti bizim malizəmizi təmin edir. Yaşayacaq. Məmurlardır. Bizim o batçının özü də gəlsin. Defsat da gəlsin. Mavini də gəlsin. Belə də siz deyirlər. Gedən döyüşlərdə ikinci qrup Qarabağlıdır. Ölüm olsun Şahmara. Ölüm olsun millət vəkili Əsəbəliyə. Azərbaycan uğrunda can qoymuş. İkinci qrup Qarabağ qadını neçə dəfələrlə bu əlləri bura gətirib. Bəlim olsun belə millət vəkilinə. Bana ver pulluyum. Pulluana. Pulluana. Ben su verim de. Su da yerde maşında maşında. Maşından yoksa su ver. Ben maşın bagajında var ya. Maşın almışım. Sen gelince tacili yardım ver. Maşına koy maşına koy maşına. Aç maşını. Skor gəlir, skor gəlir, qovsun burda. Skorun nə durur? Yox, çəkin. Ayaq üstə, sizə elə suda, orada. Yox, yox, yox. Çıxarışdır, xahiş edirəm, çəkin. Xalqımıza, millətimizə göstərin ki, yəni mənim burada bütün sənədlərim düzdür. Kimisə haqqını gəlib mənə əxləmirəm. Kimisə gedib qapısında dayanıb bir istikən su içmirəm. Bak bu şintimin çertiyocudur. Bak bu şint... Bak bu benim... Bak bu benim çertiyocumdur. Bak... 132 kvadrat mövcud şekilde bizim devletimizin, Bakı Sovetimizin verdiği qərardır. Cənab Prezidentimizin de fermanı var ki, dağıdarsan, uçurdarsan, elinden alarsan 20% da üstüne gelir. Bak bu benim sənətlərim. Şahmar geldi çıktı buraya, bizim cəmiyyət sədrini çəkdi qırağa, dedi dədəm ölsün, nənəm ölsün, balalarım belə bu vəziyyətə düşsün, Əsəbəlinin yası gəlibdi. Bugün torpağa qoyurlar, 7 gündən keçdi, 8-ci günü sizin haqqınızı, gedən malınızı, mülkünüzü verəcəklər. 10 gün keçdi, Şahmar dedi ki, bilmirəm, mən o sözü Şahmardan eşitdim, panorama 18-ci mərtəbədə sənə otaq verəcək. Uşaqların dənizə baxsın. Həmən əcqarına mən mülkümü, tükanımı dağıtmışam. Mən panorama mənim nəyimə lazımdır? Mənim tükanımı ver. Bir satıcı qoyub, 5 manat pul qazanım. Mən övladımı yekəldim. Səhər mən yıxılıb öləndə mən aparsın qəbrə durmasın. Mən panoramanı yenirəm, hə? Mənim 85 yaşında evdə yaşlı qəhrəman anam var. 18 mərtəbədən panoramadan dənizə baxsın. Sən git panoramadan dənizə bax. Mən panoramadan dənizə baxa bilmirəm. Yer məni kim çağırır danışam? 60 min mən xərc çəkmişəm ora, 60 min mənə maddi ziyandayım. Görürsən qardaşım, eşitləm nə deyirəm sən? Heç buna da xəbər, buna deyirdim, ayə gecə gündüz gözlüyülən onlar qurtlardı. Onlar sürər belə eləyir, elə eləyir. Mənim müdaxilə olunmayan, məhkəmənin, ali məhkəmənin qərarı ilə götürdü mənim yerimi, yerlə yetkən elədi, belə şey olarmı? Allahsızlıq eləyiblər bunlar. 403 min manat mənim müqaviləm var, tarixlə mənim öz aramızda müqavilə bağlamışıq. O vaxtı bura pul yatırdım. Dostumun, tanışımın təsərrüfatım var idi. Gətdik, qoyduq bura.
şuanları avadaşdırdıq denən hə. Ondan sonra başladıq burada pul qazanmağa. Aldığımız pulu da 50-50-yə yarısı tarih idi, yarısı mənim. Dünkü gündə tarih ölmüşdü ki, gəlx bu qəbrə gəlir. Bu da bax, mənim şəriyim, bax bu da. Bax bu uşağın da adına o günü bura gələn uşaq. Hacıyəm Məmməd Əli İskəndəroğlu. Bax bu da mənim şəriyim. 2002-ci ildən sərmayə nə əldə elib gətirib qoymuşdur buraya, burada bir yerdə tikmişdik. Bir yerdə qazandığımızı bölmüşdük. İndiyənə kimi, indiyənə kimi bununla bizim aramızda bir söz söhbət olmuyor. Bu uçurumdan sonra bizim aramızda bizə qarşı bir-birimizə şeyli yolum, inamsızlıq. İndi bax bu haqq hesablar hamısı olunur ona görə ki, haqsızlıq elib çürüblər bizim yerimizi. Şəkillərini göstərin. Şəkillərini göstərin. Haqlarını verin. Qasım. O gerek bu. Qasım. 3 qat. Bizi yeməvəzində 3 qat az verin. Bax bu. Qasımov. Qasımov Əsəbil. Şahin Qasımov. Məni hədəliyə hədəliyə. 3 aydır 3 aydır uçurub buraya. Heç çağırın məndən bir şey də xəbər almır. Bax, xahiş edirəm, bax, bizim, bax, bir dəqiqə, bax, bu günləri, bu gün Qarabağ qarşısına, ikinci qrup Qarabağ əllinə Şahmar Reket adını qoyubdur. Bu bizim vətənimizə, xalqımıza, bu əllərimizə yaraşan ünvandır, bax, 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 bizim şəkilimizdir. Qanqa, burada canlı var, telefonda, bax, bax, bir dəqiqə, bax, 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 bu tükanın içini, bax, bax, budur. Bax budur, bax görürsünüz, bax, bax, bax başdan, bax budur, bax. Çək, çək. Bax budur, görürsən, bax budur, görürsən, bax budur, görürsən, bax budur, görürsən. Bax, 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 bizim dükanlarımıza bax, bax. Bu da mənim. Bax, dükanımızın qabağı, dalı, içindəki malı. Bu vətəndaşın burada mülkiyyəti yoxdur axı. Tahir bəyin adınadır. Tahir bəy, hanı Tahir bəy? Buradayım da, biraz aralıq təklif edir. Buyursun gəlsin, biz təkliflərimizi vermişik, orada bəcbək hadisə baş verir. Bununla bağlı polisdə istintaq edir hal-hazırda və nəticəsi barədə heç bir məlumatım yoxdur. Bu yoldaşın ümumiyyətlə mülkiyyəti aid, bu gördüyünüz dişinti ərəsində heç bir mülkiyyəti yoxdur. Siz jurnalistsiz, xahiş edin, soruşun. Bir sənəd çıxartsın, versin sizə. Çıxarışdır, xahiş edirəm, çəkin. Xalqımıza, millətimizə göstərin ki, yəni mənim burada bütün sənədlərim düzdür. Kimisə haqqını gəlib mənə əxləmirəm. Kimisə gedib qapısında dəyənib bir sikən su içmirəm. Bax, bu şintimin çəki ucudur. Bax, bu şint... Bax, bu mənim... Bax, bu mənim çəki ucumdur. Bax... 132 kvadrat mövcud şəkildə bizim dövlətimizin, Bakı Sovetimizin verdiyi qərardır. Cənab Prezidentimizin də fərmanı var ki, dağıdarsan, uçurdarsan, əlindən alarsan, 20% üstünə gəlir. Səndən təqdim edirəm. Hanım, siz də görsədim mi? Olmasa da, oranın... Yox, hanım, elə deyil. Siz... Amma Tahir bəy də buradaydı. Hanım, Tahir bəy gəlib, Tahir bəylə biz 2 il müddətində lazımlı söhbətlər aparmışıq. Bugün də açıq aşağı-aşkar şəkildə biz onunla söhbət aparmağa hazırıq. Gəlsin stol arxasında, bax saqqalla da söhbət eləmişəm, Firdun müəllimlə də. Lazımı şəxslərlə də söhbət eləmişəm. Təkliflərimizi vermişik, 3 dəfə artıqlaması ilə mülkiyyət təklifi vermişik. Ki, insan... Bir açmanlardır, nə deyirlər? Bilmirəm. Mən sözümü deyirəm. Şahmar gəlsin bura və Eldar Əzimov gəlsin. Bakı Sovetin kəndən qoyulduğu, təyin olunduğu icra batısı nə təhsənət verirdi ki? Mənim mülküm, əlimə verilməmi. Haqqım olmamış burada bina tikilir. Xeyr. Şəhər Salmanın rəisi gəlsin, Bakı Sovetin rəisi gəlsin, Nərman Avrucu ilə batısı gəlsin, gəlsinlər burada mənim haqqımı versinlər. Mənim haqqımı verilməyə, verilməyə, burada tətkilər. Bir şey getiriyor, özəl gəlsinlər. Qərarı. Şey Şahmar getdin mənə panorama, indi də başqa bir forma deyəcək. Yət deyəcək. Onlar da talıyırlar, xalqın da qanlısı olurlar, indi də getdirir. Amma şurada sigara içək, bu bezi. Halkım, ay mənim millətim. Bax, bu bezi batı. Bax bu maşını, deyin yandırarak! Çıkarım elma! Deyin bu maşını da, bax ben sürün evli falan! Hayır! Şahmar Qadov'un oğlu sürün! 500 binlik maşın! Əsəbəllin oğlu, Haysal Kədə sürücü mənimdir, meydi gəldi. Bu gün sən özümü qaldır, gəldim qabanda. Elbəttə ki, məndən çıxar verməm. Qoyma, çıxar mənə verir. Bu qaldır qarşısında mən özüm vermeyeceğim. Dedim, çıxar verməm.
Qardaş, cənab prezident səsim eşitməlidir. Bu millətin qarşısından haqqımı tələb eləyə bilmirəm. Kəsi biz döydürməmişik, onda heç kəs döyməyib. Əksinə, həmin adam ofisə gedib, ofisdə çəliyinə şirkət rəhbərini, mənim və digər o Mirzə adında oğlan var idi, əlilə, onun gözü qarşısında şirkət rəhbərinin başına 3 dənə çəliyi vurub çıxıb bayraq. Biz əksinə qoymadıq ki, onu döysünlər. Amma o xəstəxanada yaxın. Ola bilər, bilmirəm, məlumatım yoxdur. Allah kömək olsun. Biz də bildirir ki, binanın tikilişində siz də şəriksiniz və ona çatacaq məbləği vermək istəmirsiniz. Ümumiyyətlə, absurddur. Mən dövlət qulluqçusuyam. Bir kvadratda olsun, heç yerdə heç nəyim yoxdur. Yalan şeylərdir. Biz ancaq bu gəlmişik burada əlillərin problemini həll eləməyə kömək eləyək. Başqa heç bir şey. Sağ olun. Məlim, yaxşı bir şey soruşum. Oldu, sağ olun. Bu Tahir bəyin lisədə niyə icazəsiz çəkilirdi? Bax, siz icra nümayəndəsiniz. Olub polisə və məhkəməyə müraciət edir.